Vətən təkcə torpaq deyil, daş deyil. Yadda saxla. O bizim mənəvi ruhumuzdur. Həm idmançı olacam, həm hərbiçi olacam. Hər al! Torpaqlarımızın azadlığı uğrunda. Mübarizəyə hazır olar. Canları baxasını olsa da torpaqlarımızı geri qaytarsın. Kaş deyirəm, Seyran da mübariz kimi qoçaq olurdu. Mən bilirdim, mən bilirdim. Mənim ürəyimə Amma iki sevgi var ki, bunun yaşı yoxdur. Onların biri vətən və torpaq sevgisidir, biri ana sevgisidir.